Uşaqlar, biz hara gedirik? Gedək? Bəli! Gəlin. Alışveriş edən var. Nə seçsin, Fuad? Qafli seçdin. Nə qədər sənə qaytaracaq? 1 manatdan 63 qəpiyin çıxanda nə qədər qalır? Nə qədər? 37 qəpik. Diqqətli ol. Seçən var, alacağı məhsulu. Arda, nə seçdin? Neçəyə? Nə qədər qaytaracaq sənə? Aferin. Başqa seçən var. Fəhmi, nə seçsin? Nə qədər qaytaracaq sənə? 37 qəpik, diqqətli olun. Sən nə seçdin? Arzu neçəyədir? Nə qədər qaytaracaq səni? 20 qəpik, aferin qızım. Nə seçdin, Fuad? 50 qəpikliyi nə qədər qaytaracaq səni? Aferin. Başqa olan var? Nə aldın? Neçəyədir, Sadiq? 60. Nə qədər qaytaracaq? Aferin oğluma. Başqa kim nə alıb? Nə elədin, Ayxan? Nə aldın? Neçəyə aldın? Neçəyə? Nə qədər qaytaracaq? 50 qəpik. Aferin. Başqa? Nə qədər qaytaracaq Vətən gün sənə? Vətən gün. 67. Bəli. Sən də 67. Seçənlər dursun orada. Səndə nə qədər iradə qaytaracaq? 10 qəpik. Aferin. Nə seçirsiniz qızlar? Nə oldun Abuzə? Neçədir? 70 qəpik. Nə qədər qaytaracaqsın? 30 qəpik. Başqa sən nə seçsin Rəhimə? Nə qədər qaytaracaq? Aferin. Çox gözəl alışveriş edirsiniz. Neçədir? 50. Nə qədər qaytaracaq Əhməd? 50. Sənə Yunis? 60 qəpik. 40 qəpik qaytarır. Sən neçə Əhməddir? Neçə almısan? 50 qəpik. Nə qədər qaytaracaq sənə? 50 qəpik. Nə qədər Binyamin? Nə qədər qaytaracaqlar sənə? 20 qəpik. Başqa? Ona pulu çatır. Hə, 45 qəpik. Nə qədər qaytaracaq sənə? 50. 55 qəpik. Aferin. Nə qədər qaytarmalıdır Ayxan? 50 qəpik, aferin. Çox sağ olun, buyurun. Səma. 35 qəpik. Nə qədər qaytarmalıdır? 5 qəpik. Bəli, nə qədər qaytarmalıdır? Mənə qaytarmalıdır 60. Cəld ol. 65 qəpik. Aferin, götürməsin bu. Sən fikirləşənəcəm, pulunuzu təqdim edəyim, xala çıxsın. Nə qədər qaytarmalıdır Fatimə? Aferin. Nə qədər qaytarmalıdır Zeynəb? 65 qəpik, aferin. Çox gözəl alışveriş edirsiniz, aferin sizə. Nə qədər qaytarmalıdır İradə? 40 qəpik, aferin qızına. Qulu götürməmiş hara gedirsən. Buyur Ayxan. Neçədir? 45. Nə qədər qaytarmalıdır? 55 qəpik, aferin. Buyur. 50 qəpik. Nə qədər qaytarmalıdır Kamil? Aferin oğluna. Qulu götür Kamil. Qulu götürməmiş hara gedirsən, pul istəmirsən. Yaxşı, Vətən gün. Neçəyədir? 65 qəpik. Nə qədər qaytarmalı Vətən gün? 65 qəpik. Aferin qızıma. Pulu götür. Sonda nə deyirik? Çox sağ olun. Nə qədər qaytarmalı? 65. Aferin. Neçədir? 90 qəpik. Nə qədər qaytarmalıdır Məryəm? 10 qəpik. Məryəm, sizlər deyəsən bugün pul istəmirsiniz. Pulumuzu götürün. Fuad. Neçədir? Nə qədər qaytarmalıdır? Nə qədər qaytarmalıdır? Düz hesabladım. Nə qədər qaytarmalıdır xanım? 65 qəpik tutursa. Nə qədər qaytarmalıdır? Nə qədər qaytarmalıdır uşaqlar? 35 qəpik. Diqqətli ol. Pulumuzu veririk. Məhsulu götürüb hara gedirsən Fuad? Pulumu götür Fuad. Haydi sıraya. Arda.
qəpik. 50 qəpik. 50 qəpik. Aha, pulunu təqdim elə. Bəzi uşaqlarımız pulunu götürmək istəmir. Fəhmin? Neçədir? 65 qəpik. Nə qədər qaytarmalıdır? Pulunu təqdim elə. Afərin. Buyur Sadiq. Xalanı yorduq bugün. Neçədir? 60 qəpik. Nə qədər 40 qəpik. Pulunu tez ver. Nə qədər qaytarmalıdır Abuzər? 30 qəpik. Afərin. Sıraba keç. Mehdi buyur. Nə qədər qaytarmalıdır Mehdi? 50 qəpik. Afərin. Buyur. Yunus buyur. Nə qədər qaytarmalıdır Yunus? 40 qəpik. Afərin. Keç sıraya. Əhməd. Nə qədər qaytarmalıdır? 50 qəpik. Afərin. Buyurun, Bünyamin. Nə qədər qaytarmalıdır? 20 qəpik. Afərin. Aha. 65 qəpik. Nə qədər qaytarmalıdır, Fərid? 65 qəpik. Nə qədər qaytarmalıdır? 35 qəpik. Bəli, ver, xala versin pulumuzu. Öyrənəcək yavaş-yavaş. 65 qəpik alırsa nə qədər qaytarmalıdır? 35 qəpik. Rəhmə buyur. Görək Rəhmə ki, neçədir? Nə qədər qaytarmalıdır Rəhmə? 20 qəpik. Hər kəsən maşallah öz pulunu bilir. Aferin. Nə qədər qaytarmalıdır çəkinə? 40 qəpik. Uşaqlar 50 qəpik veribsə nə qədər qaytarmalıdır? 50 qəpik. Bəli, 50 qəpik etsə bir maç verəndə 50 qəpik qaytarmalıdır. 40 qəpik ol. Çəkinə. 50. Nə qədər qaytarmalıdır? 37. Uşaqlar, 1 manat verib 65 qəpikdə aldığı məhsuldur. Nə qədər qaytarmalıdır? 35 qəpik. Bəli, diqqətli olun. Ayan. 45 qəpik. Nə qədər qaytarmalıdır? Nə qədər? Diqqətli olun. Ayan. 1 manat pul vermişsə, nə qədər qaytarmalıdır? 1 manatın neçə qəpikdir? 100-dən indi 45 çıxdıq. 55 qəpik. Bəli, diqqətli ol. Həyəcanlanma. Aha, Jasmin. Nə qədər qaytarmalıdır? 70 qəpikdir. 1 manat verirsən, nə qədər qaytarmalıdır? 100-dən 70 qədər nə qədər qalır? Uşaqlar, 1 manat verin, 70 qəpik. 30 qəpik. Bəli. Pulumuzu təqdim eləyək. Diqqətli ol. Pulu götür. Buyur, Arzu. Neçədir? Nə qədər qaytarmalıdır Arzu? 40 qəpik. Afərin qızma. Satıcıya nə deyirik? Çox sağ olun. Bəyəndiniz? Bəyəndim. Nəyən çox bəyəndim? Maraqlı gəldi alışverişiniz. Aferin sizlərə. Gəlin.